Bir eksponatın tarixindən növbəti eksponatımız müharibədən xilas olmuş xəzinəmiz adlanır. Bu gördüyünüz guşə 1990-cı illər Qarabağ müharibəsi zamanı özlərinin kiçik bir eksponatlarının kiçik bir qismini müharibədən xilas eləmiş Cəbrayıl Tarix Dərsxanası Muzeyinə məxsus olan Qarabağ xalçaları, qadın bəzək nümunələri və məişət əşyalarıdır. Bu gördüyünüz əşyalar Azərbaycan İstiqlal Muzeyinin Qarabağ zalından müharibədən xilas olmuş xəzinəmiz adı altında sizlərə nümayiş olunur.